dağda bitən təbii gizlişən bitkisidir. Bu saat hər yerdə yayılıb, ham istifadə edir. Mən çox xahiş edirəm, yəni bu bitkidən istifadə eləmək lazımdır, amma ehtiyatlı olmaq lazımdır. Bu bitkinin tərkibində çoxlu mikroelementlər var, K vitamini var, qan kəsicidir, maddələr müadiləsini yaxşılaşdırır. Bunun həm xaricdən istifadə olunur bu, həm də daxildən. Daxildən istifadə eləmək üçün mədə 12 barmaq bağırsağında, disbakteriyozlarda istifadə olunur, hepatitlərdə, öd kisəsində istifadə olunur. Ondan sonra 20% epilepsiya xəstəsinə kömək edir, amma bir şərtlə. İşi otu kökü, maya otu kökü, qara qınıq, bəzi bitkilər var ki, sedativ sinir sisteminə təsir eləmir ki, onlarla qarşılmalıdır. Onkolojida, məsələn, mən xarici ölkələrdən biraz maraqlanıram o tibbi şeylərdən. Deməli, orada bunun şirəsindən, beyin şişində, ondan başqa xərçəng xəstələrində istifadə edirlər. Kimyadan, şuadan, ondan sonra hormonal müalicələrdən sonra həkimlər bunu yazırlar, məsləhət verirlər. Kökündən bunun prostat adenomasında istifadə edirlər. Amma yəni çox eləmək olmaz. Yəni bunun tərkibində qan kəsicisi var, qan laxtalanır. Həm də qovucu kimi. Bəli, sidik qovucu kimi var. Məsələn, urat daşlarını böyrəkdən təmizləyir. Ən güclü, amma bəzi bitkilərin tərkibində olmalıdır bu. Bəzi bitkilərin qarışığı ilə. Çox yaxşı kömək edir. Hepatitlərdə mən illərlə vermişəm hepatit B-C-də. Yəni sağalan xəstələrimiz də var. Hamısı da məsələn bizim respublikamızda maşallah yaxşı indi klinikalarımız var. Yəni orada hamısı kağızları ilə gəliblər, 2-3 aydan sonra gedib yoxlanıblar. Xaricdən məsələn saç tökülməsinə, əgər saçın dibi ilə əlaqədarsa, daxil orqanla əlaqədar deyilsə, saç tökülməsi varsa bundan istifadə eləmək olar.